Oğul öz anasının qatil olduğu hadisə Sabunçu rayonunda baş verib. Rayonun Nardaran qəsəbəsi Bağ Masivi ev 242-də yaşayan Bağırov Tahir Cəfəroğlu yaşadığı evdə anası 77 yaşlı Bağırova Rübabə Cəbrayıl qızı ilə şəxsi münasibətlər zəminində mübahisə edib. Mübahisə nəticəsində Tahir Bağırov anasını boğaraq öldürüb. Qadının öldüyünə əmin olan oğul anasının meydinin üzərinə ağ neft tökərək onu yandırıb. Faktla bağlı Sabunçu rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb.